Türkiyə lideri Rəcəb Tayyip Erdoğanın Azərbaycandan səfərdən qayıdarkən ölkə mediasına Zəngəzur dəhlizinin reallaşmasına Ermənistan deyil İran imkan vermir sözlərinə Tehran nəhayət ki cavab verdi. Azərbaycanın Naxçıvan ilə İran vasitəsilə quru əlaqəsi qurmasını təklif etdi. Hətta bunun üçün yeni yol çəkə biləcəklərini də dedi. Buna baxmayaraq atmacasından da qalmadı. İddia etdi ki, Türkiyə və Azərbaycanın istəyi yol deyil, torpaqdır. Erdoğan bütün dünyada açıq diplomatiya sərgiləyən lider olaraq tanınır və hər şeyi öz adı ilə çağırır. Bu baxımdan Erdoğan İranın Zəngəzur dəhlizinə imkan verməməsini dilə gətirməklə əslində Tehranın regionda oynadığı mənfi rolu yenidən gündəmə daşıdı. İranın cavabı da səmimi oldu. Açıq şəkildə buna imkan vermək niyyətində olmadığını dilə gətirdi. Əvəzində İran yolunu bir daha təklif etdi. Xatırladaq ki, 44 günlük savaşdan qısa müddət sonra İran Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən dəhliz verməyə nəinki hazır olduğunu bildirmiş, hətta buna görə ölkələrimiz arasında razılaşma da əldə edilmişdi. Bu Zəngəzur dəhlizinə alternativ olmaqla Ermənistanın mümkün manevrlərini daraltmaq və İrəvana ən azı siyasi mesaj baxımından ciddi siqnal olmalı idi. İran məhdud çərçivədə Türk ölkələrinin quru əlaqəsini geniş mənada isə Çindən Avropaya uzanan yeni İpək yolunun öz ərazisindən keçirilməsində və həm Türk ölkələrinin əlaqəsində, həm də orta dəhlizdə təsir imkanlarını əlinə almaq istəyir. Bu, İrana yalnız iqtisadi deyil, həm də ciddi siyasi dividentlər gətirə və gələcəkdə regiondan sıxışdırılıb çıxarılmaq imkanının qarşısını əhəmiyyətli dərəcədə ala bilər. Nədənsə İranın öz ərazisindən dəhliz məntiqi ilə yol verməyə hazır olduğunu bildirməsi, Zəngəzur dəhlizini isə güya Ermənistanla birbaşa əlaqəsinə məhdudiyyət yaradacağı bəhanəsi ilə imkan verməməsi İrəvana proseslərə daha aydın baxış üçün təsir etmir. Ən azı ona görə ki, İrandan dəhliz keçərsə, Ermənistan dalan dövləti olmağa davam edəcək.